Salam, hər vaxtınız xeyir olsun. Günah TV-nin, özəlliklə dostlarla birgənin daimi və dəyərli izləyiciləri. Dünyanın hər harasında bizi izləyirsinizsə, ekranlarınıza sizlərə salam olsun. Qucaq dolusu sevgili açıq və studiyamızda çox dəyərli qonaqlarımızla evlərinizə qonaq gəlmişik. İki rejissorumuz var, mən təqdim eləyim. Siraj Mustafayev və Mübariz Nağıyev. Xoş gəlmişsiniz. Sağ olun, xoş gəlmişsiniz. Necə, siz necə hiss edirsiniz özünüzü? Çox gözəl. Yaxşı olasınız. İzləyicilərimiz sizin fəaliyyətiniz haqqında daha ətraflı məlumat alsın deyə özünüzü öz dilinizdən təqdim eləsəz çox sevinərik. Buyurun. Söz böyüyündür. Mən tamaşaçılara Siraz Mustafa abi imza kimi belə deyək də bir sor. İşlərim var. Bax, tamaşaçılar ən çoxu mən biləm, əgər rejissorla maraqlansalar. Durdalar Qaydalı adında 40 serialı, serialdan ən çox tanıdılar. Ondan sonra işlərimiz var, Bir Oğuz Torpaq adına serialım var, sonra televiziya bədii filmlərimiz var. Sonra, onlarla sənədli film var, namusun adını demək olur. Yağlı Boyna Ailə Portreti, Ocaq Yeri, müxtəlif filmlər. Və bir də bizim son illər Azərbaycan televiziyasında, dövlət televiziyamızda Yad Etməni adında silsilə filmlər çəkilir. Artıq deyək kimi 20-yə yaxın o filmlərdən çəkilir və onların əksəriyyətində quruluş rejissoru mən olmuşam. Hələlik bu qədər. Çox gözəl. Siz buyurun, Mübariz bəy. Biraz çətin sual oldu mənim üçün, çünki adam kiminsə haqqında danışmaq daha rahat olur, öz haqqında danışmaq biraz çətindir. Mübariz Nağıyev, yəni mən Siracın qoyduğu stilinə gedim, Mübariz Nağıyev rejissor, özümü kino rejissoru hesab edirəm. Əsas yaradıcılığımın əsas hissəsi Azərbaycan Film Kino Studiyasında keçib. Yaddaş Sənədli Filmlər Studiyası, Sallamə Sənədli Filmlər Studiyası, Azərbaycan filmin özü. Və son 3 ildir ki, ATV kanalında silsilə televiziya sənədli filmlərinin həm rejissoru, həm aparıcısı kimi belə fəaliyyət göstərir. Çox gözəl. Ekran işinin ümumiyyətcə bir görünən, görünməyən tərəfləri var. Siz görünməyən tərəflərinə can verən insanlarsınız. Sənətin əslində hər növü ilə tanırsınız. İstər yazıcısı tərəfindən, istər aktyoru, istər rejissorluğu. Nəcəb siz oxuduğunuz zaman bəs sizin diqqətinizi daha çox rejissorluq çəkdi? Yəni sizi bu sahəyə çəkən nə idi? Bu gözəl sualdır, qəribə sualdır. O, desəm, məsələn, cavabı mən özüm ürəyimdə var, amma desəm, bir az belə böyük çıxar. O rejissorluq, mənim fikrimcə, bir dostumuz vardı, deyirəm, 10 yaşında olanda, deyirəm, mən rejissor olmaq istəyirdim, məsələn, adama bir az müalik əli gəlir bu. Mən ona inanıram. Çünki rejissorun düşüncəsi bir az o başqa yaradıcı sahələrdən, onların o şəxsiyyətlərdən bir az fərqlidir. Hər şey göründü kimi. Görəsən, məsələn, bir filmə baxanda da ona rejissor kimi baxırsan, görən adı bir hadisəndə görən nə ya da, görən bu ekranda necə görünərdi, görən bu adam aktor olsaydı necə olmaq, bu fikirlər və axırda istərsəmiz o hamısı birləşir. İnsan film çəkmək istəyir və bu film çəkməyə də yolu o təhsildən gəlir ki, gedib rejissor olmaq qərarını qəti verirsən, artıq yetkinləşən vaxtında bu olur. Amma hər yaş qrubunun verəcəyi bir qərar deyil, çünki o yaradıcı insanlarda daha çox. Bəli, həyat təcrübəsi vacibdir rejissor üçün. Çünki ola bilər ki, 20 yaşında çəkdiyim filmə 40 yaşında tamam başqa gözdən baxıb deyirsən ki, bu nədir? Çəkmişəm, bu yaratmaz bir işdir. Mən bir balaca başqa cür cavab verərdim bayaqki sualıza. Yəni, Siracın dediyi sözlərin hamısıyla razıyam. Bir az da əlavə eləmək istəyirəm. Əslində, düz deyirsiniz, uşaqlıqdan hər şey başlayır ədəbiyyatdan və yaxud da ekrana baxırsan, teatr gedirsən, tamaşaya baxırsan, hər şey oradan başlayır, nəyə görə məhz rejissor olmaq istəyirsən. Mənim özümün təhsilim aktor təhsildir, dram teatrı və kino aktoru. Amma instruktorandan sonra neçə il qazandığım həyat təcrübəsi mənə göstərdi ki, mən rejissor kimi daha çox özümü ifadə edə bilərəm, nəinki aktor kimi. Bir məsələ də var, hərdən soruşurlar ki, kino nədir? Mənim üçün kino baltadır. Balta biraz köbüt səsləndir. Amma gəlin belə bir şey danışaq da. Əsər oxuyanda yazılan personajları və yaxud orada olanların hamısını hərə bir cür təsəvvür edir. Mən məsələn, uşaq vaxtı çox məşhur idi İngiliz Arthur Conan Doyle'un hekayələrini oxuyordum Sherlock Holmes haqqında. Bu oğlan uşaqdır, mənə maraqlı gəlirdi. Sonra Lin filmdə Serebrenikov serial çəkdi və birinci dəfə
Böyük Vasili Livanov'un, daha doğrusu dünyada en yaxşı Sherlock Holmes sayılan aktyorun ifası benim hoşuma gelmedi. Çünkü ben onu başka cür təsəvvür edirdim. Ama üstünden biraz keçenden sonra ben onların hamısına baktım. Elime düşmeyen həmin silsilədən başka bir hikayeni oxuyanda özümü onda tuttum ki, benim təsəvvür elədiyim Holmes dönüb olub Vasili Livanov. Mənə elə gəlir ki, eğer sən kiminsə təsəvvüründən daha üstün çekip ve öz təsəvvürünü ona dikte eləyə bilirsənsə, sən çekə bilərsən. Eğer sənin təsəvvürün kiminsə təsəvvüründən biraz aşağı veya onunla beraber olacaqsa, səninki o da işin yoxdur. Mübarizin sözünde kuvvet, bu ümumiyyətlə dünyada rejissorların en çok korktuğları ekranizasiya deyirlər de, mesela məşhur əsərlər, tamaşaçı artık tanış olmuş əsərlərin təzədən ekrana qoyulmasıdır. Yeni quruluş verilir. Yeni quruluş verilməsidir. Məsəl üçün, adı bir Livanov'dan danışdı mübariz. Bulgakov məşhur bir əsər var, Master Margarita'da, Master ve Margarita, Azərbaycan Usta ve Margarita əsəri var, bu dünyanın oxumayan oxucu yoxdur. Ve onu 5 dəfə ekranlaşdırırlar. Paylaq kinematografçıları ekranlaşdırırlar, Rusların özü ekranlaşdırırlar. Ve en axırda, ümumiyyətlə tamaşa, Bulgakov sevənlərin gəldiyi fikirdir ki, en axırda məşhur rejissor Bortko'nun quruluşunda 10 seriyalı bu film. Doğrudan da çok uğurlu alınmış bir film. Niye? Mübarizin dediği gibi, Bortko tamaşaçılardan da yuxarı bir qədər Bulgakov'u tanıya bilir, o bilib ki. Və ondan sonra da Sabah Sersa çekildi, İt Türey. Deməli, Bulgakov'u hiss elədiyinə görə mütləq həm rejissor, həm 10 türə zərəni başını dikte eləyə bilirdi. Rejissora bilə Hər ikiniz çox dəyərli insanlardan dərs almışsınız, dəyərli insanlarla çalışmışsınız və deyə bilərəm ki, Sovet dönəminin də film sektorunu, yəni televiziya sektorunu görmüşsünüz, hal-hazırda da bu sektorda çalışırsınız. Hal-hazırdakı izləyicilər ekrandan nə istəyirlər? Əslində, onlar da sən fikirləşənə qədər mən deyim. Əslində, bəlkə də yaşlandı, bəlkə də biraz... bir neçə dövr gördük də biz. Bəli. Sovet dövrü gördük, sonra keçid dövrü gördük və sonra müasir Azərbaycanı gördük. Bəli. Hamısının yaxşı və pis cəhətlərini özümüz üçün insan kimi subyektivcəsinə biz nəyisə analiz elədik, nəyisə hansısa bir qərara gəldik və şükür ki, bu günləri bu gündə yaşayırıq. Əslində, ola bilər ki, bu həyat təcrübəsi və yaş öz sözünü deyir və mən də bu axır vaxtlarda dönmüşdüm, cavan uşaqlara baxırdım ki, hamı ancaq nəyisə çəkməklə məşğuldur, nəsə, nə bilim, video çəkir, filan edir. Fikirləşirdim, yaxşı, bunun hamısı əgər bununla məşğul olsa və sabahları bu divanı düzəldən kim olacaq, bu çörəyi pişirən kim olacaq, heç kimin ona marağı yoxdur. Sonra bir məqalə oxudum və fikrimi dəyişdim. Mən bir balaca özümü adaptasiya eləməyi bacaran adamam, özümü elə hesab edirəm. Demək, 85-ci ildən sonra doğulan insanlara millenial deyirlər. Və onların düşüncəsi artıq doğuşdan başqa cür olur. Bu günləri körpə bir uşağa heç vaxt görmədiyi mobil telefonu, planşeti, kompüteri versən, o nəsə eləyəcək. Bəli. Çünki onun genində artıq bu təbiət tərəfindən qoyulub. Bu ona görədir ki, bu evolusiyalı, yaşamalısan, sabahları, bax bu divanı da, o çörəyi də, bunun hamısını robotlar eləyəcək. Sənə iş qalmayacaq, sən nə iləsə dolanmalısan. Amma bu, belə deyək, kreativ, yaradıcı işlərə, sözsüz ki, hələ ki alternativ yoxdur. Düzdür, indi neyrosetlər yaranır, neyroşəbətlər yaranır, amma insanı əvəz eləyə bilmir. Mənə elə gəlir ki, bugün mənim həmişə dediyim bəzi hətta həmkarlarım məndən narazı olublar. Həmişə demişəm ki, bugün sənin 90 yaşın ola bilər. Sənin 15 Oscar mükafatın, nə bilim, bir neçə qızıl globusun ola bilər. Bütün dünyada tanınmışsan, sənətkar ola bilərsən. Amma 18 yaşlı bir diletantın çəkdiyi bir şeydən sən nəsə öyrənməlisən. Öyrənməsən, sən zamanla ayaqlaşa bilməyəcəksən. Ayaqlaşmasan, heç kim baxmayacaq. Biz biraz adaptasiya eləməliyik. Mən elə gəlir ki, biz bu günləri hələ də öyrənirik və hələ də bizi öyrənməliyik ki, müasir tamaşaçı bizdən nə istəyir?
Amma ümumən baxdığınız zaman, çünki sosial mediadan daha çox biz kommentariyaları oxuduğumuzda insanların düşüncələrini öyrənə bilirik də, daha çox yəni ətrafımızdakı insanların səsləndirdikləri. Baxırsan ki, bayağı olanlara da meyl eləyən insanlar kütlə çoxdur, az deyil. Amma səviyyəli nəsə məhsul tələb eləyən insanlarımız da çoxdur. O balansı necə qoruyub saxlamaq lazımdır? O balans, bax, mən həmişə o fikir bizim bütün yaradıcılarımızı düşündürür də. Arada deyirik ki, bax, o siz deyən kütlə, harada əmələ gəldi bunlar, nə vaxt, nə oxudular bunlar, bunlar nə işlər ki, bax, onların reytingi, o belə deyək də, çox bəsit bir şeylər çəkənlərin ondan sonra yalancı gülüşlə, birdən ekranlarda, bəzi televiziyalarda, incisələrdə deyə, incisələrdə deyə, bəzi verilişlərə baxıb, ya, və yaxud o quruluşlu işlərə baxıb gördük, bəsit şit komediyalar filan. Hardan mələ gəldi? Valla bizim tamaşaçı, Azərbaycan tamaşaçı, mən bunu həmişə ürəyinə deyirəm, yaşından fərqli asılı olmayaraq, bizim tamaşaçı qədər öz milli kinosuna vəfalı, qeyrətli tamaşaçı yoxdur. Valla təsəvvürləyin, evdə televiziyada yüzlərlə bir qrop qan basmaqla biz Qalibut filmində də baxa bilirik, artıq o əsrdə də. Və bizim tamaşaçı həmişə öz filmini axtarır, Azərbaycan filmini axtarır. Və indiyə qədər də bizim klasik rejissorlarımız, bizim ustadlarımız, görün nə gözəl nümunələr onlar üçün qoyub gediblər. Hər birinin elə filmləri var ki, onların sözləri, qəhrəmanların sözləri artıq aforizmə çevrilib. Deməli, xalq sevir və axtarır. Biz bundan sonra, əgər kinoda inkişaf olarsa, biz doğrudan da dəyərli rejissoru ilə, dəyərli sənət əsərlərlə, o tamaşaçılarımıza təsir eləmək gücümüz çox olsa, o bax, həmin o tamaşaçı, o şit komediya artıq gülməyəcək, daha mənalı şeylər axtaracaq, biz tərbiyə eləməliyik tamaşaçını. Amma bizdə belə bir şey, əşi, reyting verir də bunlar, əxi, reyting o kütlə verilməlidir, öyle biz çıxmasın, mən xalqa kütlə demirəm, yəni onu baxan o camiyəni deyirəm, sən arxanca apar, axı, sən marifçisən, bizim marifçi babalarımız necə olublar? Məsələn, əkinci qəzetin, mən deyir, bütün paralel aparmaq, müqayisələr qüsurludur, amma ümumiyyətlə deyirəm, 19-cu əsrinin əvvəllərində bizim Zərdabi babamız, məsələn, gör nə qədər tənqidlərlə, filanla, filanla, həmin kütlə, o qara gürüb kütlə, onu Zərdabini də öldürdülər, fiziki öldürmədilər, yəni çərlədib öldürdülər, sabiri öldürdülər filan, amma axırda onlar işıq kimi parladılar da və sağlam bir, necə deyək, məktəb yarada bildilər və xalq da onların arxasınıza getdilər, düzdür, biz də arzu edirik ki, bax, yaxşı sinarilər, xalqımızın istədiyi sinarilər və onu yaxşı, deməli, ekran, yoğurub ekran işə eləyə bilən rejissorlar yetişsin, valla onda həmin o kütlə doğrudur. Azərbaycan sənətinin, incə sənətinin ümumiyyətcə ən yaralı yeri məncə kinodur, televiziya işidir, belə deyək də nəticə etibarilə. Bir rejissor qonağımız olmuşdu, mən ad çəkmək istəmirəm, amma onun sual, ümumiyyətcə mən sizləri gördüyümdə həmişə bu yaralı yerin səbəblərini araşdırmağa çalışdığım üçün çox suallar verirəm. Sual verdiyimdə ki, niyə o dadı biz hələ də ala bilmirik, yəni indi ala bilmirik, dedi ki, biz ümumiyyətcə xalq olaraq xatirələrinə bağlı bir millət olduğumuz üçün biz Sovet filmlərini indi də darıxırıq onları istəyirik və onlara bənzər filmləri istəyirik. Çox dedi, kifayət qədər sevilən yeni filmlər də var. Amma mən o fikrinə razı ola bilmədim. Çünki 10 il əvvəl çəkilən filmlərin adını belə xatırlamıram, senarisini belə xatırlamıram mənim, mən, çox izləyən insanlar. Yəni, o fikirlə çox da razılaşa bilmədim. Çox gözəl, yaxşı ki, razılaşmıyım. Sualı sizə ünvanlayayım. Niyə biz o dadı ala bilmirik? Yəni, maliyyəni mən həmişə kənara qoymaq istəyirəm. Çünki birinci səbəb o da bəllidir. Maliyyə aydındır. Amma mən söhbətimizin əvvəlində dedim ki, mən Azərbaycan Film Kinostudiyasından başlamışam. Kino mənim üçün daha doğmadı və bu günləri televiziyada məşğulam, çünki kino yoxdur. Əgər bugün kino olsaydı, mən televiziyada məşğul olmayacaqdım. Çünki kino adamlarının bir balaca televiziyaya uyğunlaşması çox çətindir. Bizə rahatlıq lazımdır, biz istədiyimizi almaq istəyirik. Televiziyada sənin efir vaxtın var, sən onu çatdırmalısan, bəzi şeyləri qurban verirsən və odakı kino adamının istər-istəməz. Bayaq deyilən sualla biraz bağlıdır, ona görə ikisini birləşdirmək istəyirəm, düzdür. Həm bugünkü tamaşaçının səviyyəsini, daha doğrusu zövqünün səviyyəsini günahı bizdədir. Həm gələcəyin tamaşaçının tərbiyələnməsinin günahı bizdədir. Və bugün nəyə görə o böyük problemlər var? Bu problemlər əslində çox, onun haqqında valla saatlarla bir verilişin mövzusudur. Amma mən fikirləşirəm ki, istər-istəməz, bayaq dediyimə görə, bugün hər hansı bir kinonu idarə edən hər hansı bir məmurun səhv verdiyi qərarın məsuliyyəti biz kino adamların üstündür.
Yəni vacib deyil ki, bir adam səhv elədi və salam bütün günah, bəli, günah ondadır. Amma məsuliyyəti bizim boynumuzdadır. Yəni biz ona yol verməyik. Biz də ki, hələ ki o cür belə deyək, aktiv ola bilmirik. Və bu günləri çox heyif ki, 100 illik tarixi olan Azərbaycan film kino studiyası fəaliyyətsiz formadadır. Fəaliyyətsizdir. Heç bir film çəkmir, heç bir şeylə məşğul deyil. Və nəyə görəsə bu aidiyyəti qurumlar heç bu arada fikirləşmirlərdir. Biz bu barədə danışırıq, ikimizin də özümüz olduğu Kinematografçılar İttifaqı, Rasim Balayev, sevimli sənətkarımız hər yerdə bu məsələni qaldırır, danışır, hətta prezident orden verəndə o orada da dedi. Yəni bu bizim hamımızın yaralı yerimizdir. Biz bunun sağalmasını istəyirik, amma bir məsələ var ki, sağalmasını istəmək üçün gərək xırda incilikləri, xırda mənəm-mənəmləri kənara qoyub birləşək. Biz hələ ki, birləşə bilmirik. O problemimiz var. Yəni, bugün kiminsə biraz vəziyyəti o birindən yaxşıdırsa, o susacaq. O problemdir, əslində. Yəni, komersiya filmləri ümumiyyətcə dövrəyə girdikdən sonra o dediyiniz qurumun film çəkmə istəyi mi dayandı? Yoxsa çünki qazanc gəlirin də filmlər? Qazancdan başqa da, mən bir yaxları siz gözəl bir söz dediniz. Siz o həmin o sizə müsahibə verən rejissorla razı deyilsiniz. Mən də razı deyiləm. Niyə? Siz gözəl söz dediniz ki, 10 il əvvəl çəkilən film heç mənim yadımdadır. O filmlərin yadda qalmamağına səbəblərdən biri, ən başlıcası belədir. Bizdə bir xəstəlik var. Rejissor, açıq danışıram, rejissorların içərisində, bu əksəriyyətində var. Artıq biz müstəqil dövləti, istədiyimiz kino festivallara çıxa bilirik və özlərin, deyək ki, Qaylıqutla, Avropa filmlərini müqayisə edirik. Və o özlərin, öz sinarilərində mütləq o fransız filmini oxşatmaq istəyirlər, o rejissorların çəkdir. Axı biz milli identikliyimizi, bu Qafqazda, bu belə deyək, şərq, Nərimanovun bir sözü var, yaxında ondan da bir film çəkmişdi və o istər-istəməz adam bir nəfər haqqında, şəxsiyyət haqqında araşdıranda lap dərinliklərə gedir. Nərimanovun bir sözü var, deyir ki, Azərbaycan xalqı elə bir xalqdır ki, bütün şərqə müəllimlik eləyə bilər. Bütün şərqə, yəni Ərəb dünyasını götürür orada, bütün, hətta o vaxt Osmanlını da götürür. Şərqə müəllimlik, burada elə bir şəxsiyyətlər yetişiblər. Biz niyə bax burada, deməli elə bir istiqatlı rejissorlarımız da var da, amma mütləq kiməsə özümüzü oxşatmalıyıq. Avropaya öz dəyərlərimizi daşımırıq, biz Avropaya deyirik ki, bax mən də səni oxşayıram, bax bizdə o var, mən də səni oxşayıram, bax mən də... Axı Avropaya maraqlıdır, sən ne eləsən də ona maraqlıdır. Ona görə də bizim, sən niyə mənim elə deyək də, mən nənəmi göstərmirsə, nənəmin yaşmağın, o dini yaşmağı demirəm. İslama qədər bəlkə bizim yaşmağımız olur. Onu göstərmirsən, bir babamın bir söz deyib, onun dalında durmağını göstərmirsən, Azərbaycan milli kişisini göstərmirik biz. Amma hansısa Avropalıya oxşatmaq istəyirik. Bizim filmlərimizin qızım yadda qalmamağının ilk səbəbi də odur. Razıya. Dəyərlərimizi qorumlamaq. Mən özüm rejissor kimi, həmişə bir uşaq, dostlarım olu deyək. Mən öz arzularımı çəkmişim. Allaha and olsun. Mən öz arzularımı çəkmişim. Məsələn, Jurnalar qaydanda bir televiziya proyekti, düzü serialda, senarist də mənim də olub. Orada hamı deyək, nə gözəl qonşuluq olub. Valla qonşuluğu bir 40% olub da qonşuluq. Amma mən eləmişəm ki, arzum olub ki, bütün qonşular elə olsun. Bir-birinin dərdinə yansınlar. Məsələn, rayon yerindən bəhs edir. Rayonda bir nəfər xəstədir, hamı istəyir ki, ona kömək eləsinlər. Və yaxud bir nəfər pis adamdır, hamı onu qınaq edir. İctimai bir qınaq var. Mən həmişə arzularımı çəkmişəm. Kaç belə olardı. Elə ölənə qədər gəlim, qismət olsun, yenə arzularımı çəkəcəyəm. Amma mən millətimin, xalqımın, dəyərin o qədər bilirəm ki, niyə mənədir ki, yəni onu kəsb eləmişim, hiss edirəm. Bizim genetik elə bir keyfiyyətlərimiz var ki, o başqa millətlərdə yoxdur. Demirəm, onlarda pisdir. Xeyr, bizdə onun özəlliyi başqadır, onun rüşeymi başqadır. Valla biz elə Azərbaycanın biri elə bir hərəkət edir ki, o bütün dünya onu başa düşməz, yaxşı mənədir ki, yəni belə bir xalq da varmış. Son illərdə 44 günü müharibədə də o təsdiq elədi də bizim balalarımız. Bir əzəsində belə çıxmasına həmişə qınaq edirdik ki, bu balalarımız gedib, yəni ki, indiki əsir, bu kompüter əsir, yəni bunlarda vətən... Nə edəyək? Görün, o kod necə oldu ki, o genetik necə oldu ki, onlar gedib o qeyrətlə, torpaqlarımız alacaq. Ama belə. Sirazın dediyinə bir balaca fəhli əvvəl olub, baxmışam, demişim, Siraz çox gözəldir, hər şey normaldır, mən biraz başqa cür baxıram da elə bir. Axı, belə insan olmur, belə ideal insan olmur. Və həmin sözü, indi bayaq dediyi sözü mənə dedi, ondan sonra fikirləşdim ki, yox da bu adamın da haqqı var, bu cür çəksin. Bunun da filmlərini bu cür qəbul eləməlisən ki, bu adamın arzusu budur. Mən daha çox reallığını çalışıram. Sözsüz ki, dünyada, əvvəl biz öyrədirdilər, müsbət qəhrəman, mənfi qəhrəman, dünyada elə olmur.
Hər müsbətin içində mənfisi var, hər mənfinin içində müsbəti var və onu göstərməsən, bugünkü tamaşaçı sənə baxmayacaq. Və o problemlərdən də biri, biri də odur ki, bir balaca bir əhvalat danışım, düzdür vaxtınızı çox. Buyurun, buyurun, xoşdur. Demək, bir neçə il bundan əvvəl təsadüfən bir cavan uşaq, bir tanışın tanışı, bizim masada əyləşib çay içməli oldu və danışanda dedi ki, bilmədim, yadımda deyil, dedi texniki universitetdə yoxsa Azidə oxuyuram filan. Və mənim Azərbaycan filmlərindən xoşum gəlmir, nəinki indikilərdən, heç əvvəlkilərdən də xoşum gəlmir. Çünki Azərbaycanda heç vaxt kino olmayıb. Mən də çəkirəm, baxın, mənim belə çəkdim, onu belə çəkdim filan. Və əlimdə tez-tez belə apar, dedim, ay bala, əlvi niyə aparırsan qarnıva tərəf, dedi. Məlim, o kör bağırsağım hərdən bir ağrı verir. Dedim, cavan uşaqsan, partiyi beləyər, gəl çayımızı içək, girək kino studiyanın boş otaqlarının birində, mən onu kəsim. Baxır üzmək, siz həkim deyilsiniz ki, kim sən də reis Yaxşı, onu kəsmək üçün beş il oxumaq lazımdır. Bu boyda filmi çəkmək üçün heç bir sənəd var. Və bugün vacib deyil, sən hansısa instruktorasan. Bugün hər bir insan, ağıllı insan özü-özünü təhsillə təmin eləyə bilər. Bugün şükür Allaha internet var, istədiyi. Biz internetdə, belə deyək də, bayağı şeylərə baxma, sənə lazım olan şey. Bəli. Hamı söyürdü, məsələn, TikTok. Və mən də dedim, görün burada nə var. Mən söymürəm, nəyə görə? Çünki xoşun gəlməyəni ötürürsən, alqoritm sənə həmin şeyi vermir. Mənə həmişə normal şey verir. Düzdür. Amma adamlar var ki, ancaq o axmaq şeylərə baxırlar və həmişə də ona baxır. Onu da söylürlər. Və məsələ orasındır. Necə qəbul ediriksə? Necə qəbul ediriksə? Rejissor olaraq kinonun atası elan eləmək olar sizi. Bu baxışdan filmin o dadı olmamağı sizcə, yəni sizin nəzərinizcə aktyorlara mı daha çox öhdəlik düşür? Senaristə mi düşür öhdəlik? Rejissorlara mı düşür? Sizcə bu kimə düşür? Bu vardır o fikirli səhər. Ən böyük öhdəlik. Demək, məşhur bir kəlam var. Deyir ki, kino üçün deyir, üç şey lazımdır. Senari, senari və senari. Film senaridən başlayır sözsüz ki və bugün gənc nəslin heyif ki, yaddan çıxartdığı belə bir peşəkar bir qabiliyyət var. Rejissor senarisi yazmaq. Rejissor senarisi yazanda sən artıq bilirsən harada kadr dəyişəcək, harada kim iri planda olacaq, harada kim haradan gələcək. Və əgər mən onu rejissor senarisini yazıb ölsəm, həmin senari əsasında kimsə çəksə olacaq mənim filmim. Yəni, hər şey oradan başlayır. Hərdən aktor dostlarımız hərdən qınaq edirlər ki, əbəs, mən vaxtı ilə sizin kanalın baş operatoru Etibar Şirinovla bir yerdə bir bədii film çəkmişdik. Rəhmətlik dostum Rüfət Mehdiyev müğənni orada baş roldaydı. Və mənə dedilər ki, aktor var idi. Kino aktor sənəti deyil. Sən küçədən keçən bir adamdan əgər sifəti, özünü aparmağı filanı sənə uyğundursa, yalanla, doğruyla, nə iləsə bir dəfə onu ala bilərsən və onu sən lentə yazdın, qaldı. İkinci dəfə onu eləyə bilməyəcək. İkinci dəfə onu eləmək üçün o teatrda işləməlidir. Teatr aktor sənətdir. Çünki hər dəfə onu təzədən oynamalıdır. Kino da aktor o qədər, yəni belə deyək, birinci planda deyil. Sözsüz ki, aktor vacibdir. Aktor bizim həmişə belə olub da, səndə də onu görmüşəm, özümdə də aktyorların üstündə əsirik, bəlkə hirsimizi işıqçının üstünə tökə bilərik, nə bilim başqasını aktyora tökmürsə, niyə? Hərdən deyirlər, axı, günahkar budur, niyə bunu? O bizim sifətimizdir, onun keyfi pozulsa, mənim filmim pozulur. Amma işıqçıya bir yox, incik də tuta bilər də bunu, o problem var. Və mən elə fikirləşirəm. Düzdür fikirləşirəm, mən də mübarizin fikirlərlə razıyam, 100% razıyam. Yaxşı söz dedir, senari, amma belə də götürəcəm, mübariz. Əgər xanımın verdiyi suala cavab ki, əgər film belə deyək, duzsuz çıxırsa, orada bu günahkarı bir nəvə, orada iş sor. Niyə? Əgər senari yaxşı dördürsə, cənab da iş sor, siz əni onu niyə götürüb işləyirdin? Əgər aktor, tamaşaçı ki, bu aktor məni inandırmadı, deməli sən ondan yaxşı işləməmişsən. Əgər doğrudan da sıxılırsa, bir nəfəs yoxdursa, sən operatordan yaxşı işləməmişsən. Əgər işığın atmosferi yoxdursa, sən niyə nəzarət eləməmişsən? Bütün sorumluluqlar nasıl iş sorunu üstündədir? Fürsətim olsa sizi ayaqda alqışlayardım. Əslində, deməli, yadıma bir əhvalat düşdü. Neçə il bundan əvvəl adını çəkmirəm. Deməli, bir dostum dedi ki, bir şey çəkmişəm, baxaq. Oturdum, baxdım, dedim, biz təriflədiyim buydu.
Başladı mənə başa savunmağa ki, orada belə problem var idi, kameram yox idi, filan yerdə pul yox idi, filan yerdə filan. Dedim, bunu sən nə üçün çəkmişsən, televiziyada göstərəcəksən? Dedi, hə, göstərəcəm, televiziyada istəyirdi göstərsin. Dedim, nə qədər gedir? Dedim, məsələn, bir saat. Dedim, sən bir saat 10 dəqiqə vaxt aldı. Dedi, niyə? Dedim, mənə danışdırlar mı, danışarsan filmlərdə. Tamaşaçının vecinə deyil. Sən nə çətinliklə çəkmişsən? Ya çəkmə, ya da ki çək. Yəni, hərdən danışanda bizimkiləri gedirik və mən onun həmişə əleyhinə çıxmışım. İki dəfə zarafata salıblar, deyiblər. Deyirəm, gəl belə eləyək də. Haradasa Nizami Kino Teatrında dəfələrlə, mən də həmin stildə məcbur olmuşam. Filmlərimizi göstərirlər, əvvəl çıxırıq, danışırıq. Yox, qoy əvvəl filmi göstərək, sonra danışaq, görək sonra mənə əl çalacaqlar mı? Əvvəl danışmağa nə var ki? Və mənim danışmağa ixtiyarımı yoxdur, mənim bütün sözlərim oradadır. Düzdür, nəticəsi orada. Bu neyə görə dedim, ayaqda alqışlayaram? Çünki ümumiyyəcə, insanlıq xasiyyətidir bu kiməsə, öz günahını kiməsə atmaq. Siz öz üstünüzə götürdünüzsə bu məsuliyyəti. Əgər güzəlsə, mənim 100% olmuşu. Bunu biz inkişaf eləmək üçün nəsə çabalayırıq? Yəni, düzəlməsi üçün bu problemlərin. Əlbəttə, tək sizə aid deyil, bu sektor olaraq. Mən fikirləşirəm ki, çox az, yox dərəcəsində. Bir az, Azərbaycan xalqı, Siraj dediyi kimi, olduqca istedadlı xalqdır. Olduqca, əgər hər hansı bir sahədə dərininə getsə, dünyada birinci olmağa layiq və qadir olan xalqdır. Və bunu da dəfələrlə göstərir, axır vaxtlarda hətta Lütfizadə, sonra da neçələrin adlarını çəkməyirlər. Bir bizim problemimiz var. Ümumiyyətlə, xalq olaraq, yox, cəmiyyət olaraq, belə deyək də, problemimiz tənbəllikdir. Biz oxumağa, öyrənməyə tənbəllik edirik. O bizim ən birinci problemimizdir. Texnologiya buna bizə daha çox təkam vermədi mi bu hisslərimizin oyanmağına? Mən əksin fikirləşərdim. Mən əksin fikirləşərdim. Məsələn, mən sizə bir dənə fakt deyim. Bir dostum tarixçi var, deyir ki, inanırsan bir səhifədən ötürü mən danışır 80-ci illərdə bir səhifəni elmişimə oxumaq üçün mən Daşkənd kitabxanasına uçdum buradan Daşkəndə və getdim o tozlu vərəqi arxivdən çıxarınca bir ay çəkdi. İndi deyil, həmin onun online kitabxanaya salıblar o əlimizdə. İndi onu götürək bizim fikrin oyada sahəsində də. Bax, bütün dərsliklər, bütün ədəbiyyat, istədiyimiz dünyada nə varsa, olan şəkildə oxuya bilirsən, yəni ki, bu internet resurslarında var və tənbəllik özümüzdədir. Özümüzdədir. Əslində, onun o, nə dərdim, yeniliklərinə daha gözəl istifadə eləmək. Yəni, onun verdiyi bizə fürsəti əslində biz daha rahatlıq olaraq gördüyümüz üçün. Bir problemimiz də var. Əslində, bu, demək, yeni dövrə qədəm qoyanda bizim qarşımızda olan bir problem idi. İndi o vaxt biz hələ təzə başlayırdıq, bəlkə də başlamamışdıq bizdən qabaqçıların. O problem indiyə qədər həllini tapmayıb. Sovet İttifaqından ayrılandan sonra biz bilmədik, Avropa kinosunun arxasınca gedək, yoxsa Amerika kinosunun arxasınca gedək. Və ikisinin də arasında qaldıq. Halbuki bunlar bir-birindən, belə deyək, fundamental dərəcədə fərqlənir. Əgər biz bugün Amerika kinosunun arxasınca getməliydiksə, bu günləri biz burada oturmalı deyildik. Bugün burada prodüserlər oturmalıydı. Çünki orada rejissor texniki heyətdir. Avropa və Sovet Avropa üsulu ilə gelirdi. Avropada müəllif kinosudur, əsasən rejissordur filmin. O qədər olub ki, məsələn, mən bəlkə də ömrümdə yeganə Amerikanın Evropist olub, nə idi o? Hakimiyyət oyunu. 80 seriya hərəsi bir saat olmaqla mən ona indiyə qədər fikirləşirəm, mənim seriyala baxmağa hövsələm olmur. Mən ona necə baxmışam və baxırsan, görürsən, hər seriyanın rejissoru ayrıdır. Amma ümumi stilistika eynidir, heç bir şey dəyişmir. Çünki orada tamam başqa üsuldur, başqa stildir. Orada yiyəsi prodüserdir, istədiyi rejissoru təyin edə bilər və bizdə bəzi şeylər də var ki, tutaq ki, o da çatışmazlıqlardır. Belə deyək, hər hansı böyük bir işi çəkirsənsə, mən tam metrajlı filmi demirəm, mən serial çəkməmişəm, serial çəkib və inanıram ki, o problemdən üzdəşib. Senari müəllifi yox, biz hər yerdə senarist deyirik, mənim o sözdən xoşum gəlmir, bu kino dramaturqdur. Senarist qrupu olmalıdır. Çünki bir nəfər o qədər o çox şaxəli ağacın hər budağını yaza bilməz.
Kimse bir karakter üstünde gelir, kimse bir hadis üstünde gelir ve bir nefer esas onun başçısı var ki ümumi fetva verir. Bizde o çatışmazlık da var. O çatışmazlık da hem maliyeye bağlıdır, hem başka şeye, hem ambisiyeye bağlıdır. Ve o ambisiyeye bağlı olan şeyler bizim kabağımızı çok şeyde kesti. Ben sifarişçi olsun, ister devlet kurumları, ister ferdi kurumları, ister kimse olsun, sifarişçinin kabağında sen mecbursan ki sen yaracılığı ve yara vurup onun istediğini çekesin. Biz, ben hele indiye kadar demek olar ki istediğimi çok az olup, bir iki hırda kısa metrajlı film olup, demek olar ki istediğimi verebilmemişim. Çünkü neyse isteyirler ve sonra görürsen ki o isteyenin zövgü senin zövgünden uygun gelmir. Bazen hatta onu sen aşağı deyirsen, bir Bayadov'un sözüyle deseydi biz hakimler kimdi? Biz o hakimlere göre işlemeye mecburuk. O bizi mahv edir sözün açığı ve ister istemez hamımız ölüp gideceğiz. Ama bu öyle bir senetti ki belki bir taraftan ona göre seçmişik. Özümüzden nese bak bu işlerimizde koyacağız. Çünkü insan ölenden sonra en yakın adamı da bilmeyecek ki aslında o nece adam idi. Hiç evladı da bilmeyecek, hiç hayat yoldaşı da bilmeyecek. Çünkü öyle şeyler var ki içimizde saklayırız, kanımız da var. Evet. Ama bu işler bize imkan verir ki onun bir listesini koyabilir. İzleyici baxışı açısından, yani sənədli filmler çekmişsiniz. Sənədli filmler mi, yoxsa bədii filmler mi? Yani sizin için üstündür veya vacibdir veya izleyicilerin tələbatını ödüyür? Sənədli filmden birinci ben başlayayım çünkü mənimdə daha çok. Mənim filmografiyam 90% sənədli filmdir. Ama mən özümü sənədli film rejissoru hesab eləmirəm. Çünkü qorxuram. Sənədli film rejissoru olmaq için çok büyük bir cesaret, özünü kurban vermek lazımdır. Ben onu edə bilmirəm. Mən biraz o cəhətdən egoistəm. Biraz çalışıram ki özümü kənara çekeyim. Belki ona göre de teatrda deyiləm. Ama gelin kinodayım. Əslində sənədli film o kadar qəlizdir ki hərdən deyirlər ki film deyir montajda yaranır. Yox, bu ancaq sənədli film aiddir. Bədii film aiddir. Bədii film senaryoda yaranır. Sənədli film, mən özüm bədii film rejissoru hesab edirəm. Heyif ki, bədii film çekmeye mənim imkanım olmayıb indiyə qədər. 2 dənə, 3 dənə varımdır. Qısa metrajlı, tam metrajlı var. Ama o deyildi. Adam istəyir nəsə başqa bir şey eləsin. Sözsüz ki, kino çok büyük maliyyə tələb edən bir şeydi. Bu bizim qabağımızı kəsir. Ona göre bizim dostumuz var. Rəssam məsələn, rəssama deyirəm, sən xoşbəxt adamsan. Sən uzaq başı maksimum cibindən gedib xərcləyib bir kətan alırsan, rəng alırsan, istədiyini çəkirsən. Biz onu eləyə bilirik, biz asılıyıq. Aslı sənətdir, rejissorumuzu. Arada deyil, aktyorlar haqqında deyir ki, aktyor sənəti aslı sənətdir, rejissordun aslı sənətdir. Deyirəm, biz özümüz də aslı sənətdir. Niyə? Məsələn, mən boyun durmuşam, mübarizə dediyinə qüvvət. Mən boyun durmuşam, ürəyimdəki yaxşı senaryom var, yazmışam, rejissor senaristi hazır və onu çəkmək istəyirəm. Necə çəkim? Necə çəkə bilərəm? Bunun aktyor var, bunun texnik heyəti var, işıq, kamera məsələləri, ümumiyyətlə, məkan falan filan. Bax, onu deməli, rejissor da nədən asılıdır? Prodüserdir, yəni maliyyədən asılıdır. Bəli, bəli. İndi şükür Allah. Hansı səmtə fırlansaq, maliyyə baxdı. Yenə maliyyədən. Yaxşı ki, televiziyalarda işləyə, çox bəzi arzularımızı yerinə yetirir. Televiziyanın özü artıq prodüser eləyir. Yəni ki, bütün o senari yazır, o verir və deyirlər, gedin çəkin. Aktyorların da maaşı falan bu dövlətdən. Bir şey də var, o bayaqlar eqoizm dediyim, o eqoizmdə bir şey də var. Hərdən kimsə deyir ki, yaxşı da, bu cavanlar var və mən onları doğrudan da alqışlayıram. Öz gücünə, aktörlə xahiş edir, operatordan xahiş edir, kim nəsə, biraz evindən pul tapır, texnikaya falana, nəsə çəkirlər və mən onları alqışlayıram. Hərdən deyirlər ki, bəs bunu eləmək olar da, niyə çəkmirsiniz? O eqoizm orada gəlir. Deyirəm, mənim bugünlərə 53 yaşım var. Mən yaxşı iş görmək və gördüyüm yaxşı işə görə yaxşı qanarar almaq istəyirəm. Buna niyə pis baxırsınız? Bu normaldır. Mən uğurluq eləmirəm, bir şey eləmirəm. Amma mənim bugün entuziazmla nəyəsə sıfırdan başlamaq vaxtım deyil. Amma bu uşaq ona görədir ki, özünü tanıtmaq istəyir ki, tanınma, əlbəttə, onu alqışlayır. Amma bizim daha o yaş tökü tez edər, nəsə yığaq, çəkək. Əlbəttə adam istəyir, adam istəyir. Arada bir təklif olur aktorlar tərəfindən ki, məlum, bəlkə yaydı sizin bir filan senaryo. Valla biz istəyir ki, o işləyək onu, havayı filan.
Amma fikirləşirsən ki, yox, heç kimə əziyyət verməyəsən, inşallah vaxt gələr, o filmdə maliyyələşir və sən o filmi çəkirsən. Həlbəttə. Hamımızın ürəyində məsələn bir çəkməyə arzusu var, mübarizin də mənim biləcək. Özə bir ağları sual deyil. Bizim bəlkə də mübariz yaxşı deyil. Mən deyirəm arzularımı çəkirəm, mübariz deyil, real baxıram. Azərbaycanda iki rejissor bu qədər bir-birinə anti baxışı olan rejissor yoxdur və ən yaxında dostluq bir dostluqdur. Məsələn mübarizin film olub. Deyirlər ki, biz bir-birimizi çəkiliş meydançasına gəlirik. Azərbaycanda elə şey yoxdur ki, məsələn bir rejissor gəlib bura. Və məsələn mübariz Azərbaycan film kinosu orada çəkirdi. Mən getmişəm ora, sonra orada deyirlər ki, necə bu olundan? Deyirəm ki, mən gedib ona məsləhət. Sən bu zamanda çəkirdin mən. Hə, bu gəl. Deyirəm mən ona məsləhət verim, o da mənə məsləhət verir. Girir Şunabal dostun oturduq birim. Çünki dost kimi gəlir. Çünki sən çəkdiyini mən çəkməyəcəyəm. Mən çəkdiyimi sən çəkməyəcəksən. Əslində. Yəni burada paxıllıq edəcək bir vəziyyət. O xanımımızı qoymayacaq danışmağa. Buyurun, xoşdur. Yadıma bir şey düşdü. Bir neçə il bundan əvvəl bir cavan rejissor vardı. Nəsə çəkmişdi, qısa metrajlı. Və çox istədi ki, göstərsin. Bir neçə rejissor, aktyor filan yığdı. O vaxt elə yerlər vardı, elə indi də yəqin ki var. Bir kafeni götürdü böyük ekranla. Oturduq orada, baxdıq və istədi ki, hamımıza qulaq alsın. Film biraz zəif idi, sözsüz çatışmazlıqları da vardı, amma yəni ümumi normal kafi qiymət vermək olardı. Danışan hamı dedi ki, yaxşıdır, filan yerinə düzəlsən lap əl olar. O biri dedi ki, mən xoşum gəldi, amma burası biraz nəsə qaranlıq qaldı. Hərə belə danışdılar və mən danışmadım və istəmədim danışdım. Axırda dedi ki, mən bəlkə sizlə danışasınız. Dedim, yaxşı da, özün istəyirsən. Çıxdım, dedim, bu zibildir. Ondan ümumiyyətlə film olmayacaq, nə bilim, nə oyun başında saldı aşağı yazıq, ondan qutardıq və durduq hamımız bir yerdə. Getdik oturmağa, o bir otaqda çay içməyə, uşaqlardan biri mənə deyir ki, sən lap deyir kökündən vurdun, deyirəm, bilirsən necədir? Mən belə hesab edirəm, əgər mən bunu sındırandan sonra o özündə güc tapıb, ayağa qalxıb, ikincisini çəkib mənə sübut eləmək istəsə, deməli o qabağa gedəcək. Əgər burdan ələndirsə, deməli onun üçün orada yeri yoxdur. Biraz mən o cəhətdən qəddarım. Valla, inanın səmimiyyətimə, ciddi deyirəm. Yəni, bu kinodakı yəni, filmlərdə ümumiyyətcə problemlərlə bağlı bir çox sualıma sizinlə cavab tapdım. Buna çox sevinirəm. Həmişə, yəni, bu başqa məna ilə demirəm, amma dediyim kimi, bayaq da vurguladım ki, insanlar özündəki günahı başqasına atmağı, ya bu insanlıq xisliyyətidir, yəni tək bəzi şəxslərə aid deyil. Amma ümumilikdə elə siz problemlərin həllinin yolunu tapa bilməsək də, ən azından problemin qaynağının nə olduğunu bildik. Əslində belə bir şey də var. Biz hərdən bir otururuq çay içməyə, söhbət eləməyə filan. Oturduğumuzda elə ancaq ki, odan danışırıq filan. Deyirəm ki, Əsirar, əgər sən ürəyin yanğısını yaradıcılığında söndürə bilsəydin, yəni orada doya bilsəydin, yəni mən doya bilsəydim, biz oturub havadan danışardıq, biz kinodan danışardıq, biz orada doya bilmirik, məcburuq burada. Danışmağa hazırda mövzumuz var. Mən sizə təşəkkür edirəm gəldiyiniz üçün, səmimiyyət üçün, gözəl açıqlamalar üçün, vaxt məhdudiyyətiniz var, çox təəssüflər olsun. Ona görə sağollaşmalıyam sizinlə, amma yeni uğurlu işlərinizdən sonra inşallah təkrar günah sevdik. Dəvəti üçün çox minnətdarlığımızı bildiririk. Nə yaxşı, gəldik də gördük buranı, tanış olduq sizinlə. Yaxşı, hər şey əhəlatı keçdi. Və bu kanala bütün dünyanın Azərbaycanlıları. Bütün dünyanın Azərbaycanlıları buradan salamlarımızı, qucaq dolu salamlarımızı göndəririk. O dünya Azərbaycanlıları sizdən gözəl əsərlər gözləyir ona görə. İnşallah, inşallah. Oyunumuzun borcu olsun. Cəm şəklində dua eləyək ki, bu məsələ də öz həllini tapsın o zaman. Çox sağ olun, təşəkkür edirəm. Belə dəyərli izləyicilər, bugün də sonuna gəldik. Siz Günas TV-də qalın, bizi izləməyə davam edin. Yenidən qarşınızda olmaq ümidi ilə. Hələlik.